ABŞ tərəfindən öldürülən atası Qasım Süleymaninin anım mərasiminə qatılan Zeynəb Süleymaninin fotosu sosial mediada gündəm olub. ABŞ-ın hava hücumu nəticəsində öldürülən İran İnqilab Keşikçiləri Qvardiyasının Qüds Qüvvələrinin keçmiş komandanı General Qasım Süleymaninin vəfatının ikinci il dönümündə İranın paytaxtı Tehranda keçirilən mərasimdə anılıb. Ancaq Zeynəb Süleymaninin ABŞ-a qisas mesajı verdiyi mərasimdə əlində iPhone 13 Pro Max model telefonu ilə çəkdirdiyi foto ölkə gündəmini zəbt edib. Sözü gedən foto çərçivə sosial mediada sürətlə yayılarkən İran xalqı Zeynəb Süleymaninin iPhone model telefonundan istifadə etməsinə reaksiya verib. İranlı sosial media istifadəçiləri Twitter'da ABŞ-un məhv edəcəyini vəd edən Qasım Süleymaninin qızı Zeynəb Süleymaninin ona Amerika istehsalı iPhone ilə meydan oxuması böyük ironiyadır. Zeynəb Süleymani atasının anım mərasimindəki çıxışında atasının qisasını ABŞ-dan alacaqlarını ifadə edərək Süleymani hələ də İran xalqının qəlbində yaşayır ifadələrini işlədib.